Salam, hər vaxtınız xeyir, dəyərli izləyicilər. Sizə yeni bir mənzil təqdim edirik. Mənzil Köhnə Günəşli qəsəbəsi Mehmandarov küçəsində yerləşir. Leningrad layihə qanuni iki otaqlı mənzildir. Mənzil yeni təmir olub, təmirdən sonra yaşayış olmayıb. Bura mənzilin qonaq otağı hissəsidir. Geniş bir qonaq otağı var. Dizaynla təmir olunub, sıfırdan təmir olunub mənzil. Pərdə lüstür asılıb. Mənzildə istilik sistemi kombi sistemidir. Qonaq otağının qarşısında açıq bir eyvanı var. Digər mətbəxdə və yataq otağında eyvanlar qatılıb. Mənzil 9 mərtəbəli binanın 6-cı mərtəbəsində yerləşir. Təmiz Leningrad layihəli binadır. Orta mənzildir. Bura mənzilin hol hissəsidir. Holu mərmər qranitli isti poldur. Keçək mənzilin yataq otağına. Bura mənzilin yataq otağıdır. Yataq otağı böyüdülüb, balkon qatılıb. Yataq otağı da dizaynla təmir olunub, pərdə lüstür asılıb. Geniş bir yataq otağı var. Bütün mebelləri yerləşdirmək olar. Bir daha xatırladım. Mənzil 9 mərtəbəli binanın 6-cı mərtəbəsində yerləşir. Ümumi sahəsi 60 kvadrata yaxındır. Qanuni iki otaqdır. Leningrad layihəli binadır. Bura mənzilin mətbəx hissəsidir. Mətbəx də genişləndirilib, balkon qatılıb, kifayət qədər genişdir. Mətbəx mebeli yığılıb, mətbəxin də döşəmə hissəsi qranit mərmərdə, hamısı isti poldur. Mətbəxdə əlavə stol qoyub oturmağa da yer var. Gördüyünüz kimi geniş bir mətbəxi var. Keçək mənzilin sanitar qovşağına baxaq. Mənzilin sanitar qovşağı ayrıdır. Sanitar qovşağında da döşəmə hissəsi isti poldur. Mənzilin sənədi çıxarış, qeydiyyatda heç kim yox. Start qiyməti 125 min manatdır. Real alıcıya yerində indirim olacaq. Sağ olun, bizi izləməkdə qalın.